O, aprel döyüşlərində olduğu kimi, haqq savaşında da düşmənə layiqli cavab verib. Düşmənin başına pul qoyduğu xüsusi təyinatlı zabit Qəzənfər Mütəllimov 300-dən artıq yaralını xilas edib. Dostlarının da pələng ləqəbi verdiyi Qəzənfərin ikinci qız övladı dünyaya göz açıb. Bugün atasının nişanə balası şəhidimizin məzarını ziyarət edib. Hər ata çağırışında bir nalə, bir həsrət duyulur. Gözləri yolda, qulağı səsdə atasının gələcəyi günü gözləyir. Amma bilmir ki, atasızlığın yükünü bir ömür çiyinlərində daşıyacaq. Yol yoldaşı isə qəhrəman atanın qızı ad olacaq. Mələk şəhid Qəzənfər Mütəllimovun əvvəl vətənə, sonra ailəsinə əmanət etdiyi ilk yadigarıdır. Dünyaya yeni gələn nişanə isə atasından qalan elə son nişanədir. Kaş özü də sağ olardı, görərdi bu günü. Mən bilirəm, o ruhu bu dəqiqə buradadır, sevinir. Ancaq kaş cismi də bizlə olardı. Özü alardı uşağını qucağına. Atasından nişan qaldı, nişanə qaldı. Arzuları vardı. Övladını qarşılamağa güllə, çiçəklə gələcəkdi. Amma talih elə gətirdi ki, bu balaca qıcığaz atasının görüşünə getdi. Qəzənfər məzar daşından boylanaraq salamladı körpə mələyini. Qollarını açdı qoxusunu hiss etmədiyi balasına. Nişanə balam eyni ilə elə bil Qəzənfərin özü ilə bir almadı bölünüb. Onu görəndə elə bildim Qəzənfər balamı gördüm. Yaxşı ki balamın yadigarları var, balamın eyni onlardan alacağım. Qəzənfər Mütəllimov 10 il qürurla zabit kimi vətənin keşiyində dayandı. Həm aprel, həm də 44 günlük müharibədə qələbə üçün savaşdı. Gecənin qaranlığına, soyuq qış gününə baxmayaraq yağı düşmən üzərinə irəllədi. 300-dən artıq yaralını xilas etdi, oktyabrın 5-də isə son dəfə Qarabağ havasını ciyərinə çəkdi. O qədər igidliyi göstərib ki, döyüş yoldaşları ona pələng ləqəbi vermişlər ki, pələng Qəzənfər. Ermənilər başına pul qoymuş ki, bu adam öldürülməlidir. Sevinirəm ki, yaxşı bir xeyirli övlad böyütdüm. Qardaşım ilk öncə aprel döyüşlərində iştirak edib, çətin döyüş yolunu keçib. Döyüş qutarandan sonra qardaşımdan heç bir xəbər gəlmədi. 3 gün haradasa itkin kimi, sonra şəhid kimi adı gəldi. Sonradan qardaşım özü 3 özündən başqa hərbiçi ilə erməni tərəfdən, yəni keçmişlər biz tərəfə. Ruhun şad olsun. Pələng ləqəbli vətən oğlu. Aynur Etibar qızı Vüqar Məmmədov, ATV Xəbər.